Əziz dost, əgər sən bütün gün İnstagramda fəaliyyət göstərirsən və buna rəğmən səhifəvin inkişaf etmədiyini düşünürsənsə, nəyə görə mənim izləyicilərim artmaq əvəzinə günəgündən azalır deyə problemlərin varsa, 0-dan 10K-ya necə hesab qaldırmaq olar, bu səni maraqlandırırsa, onda videomuzu sonuna qədər izlə. Millət salam. Adım Asmandır. Kanalımıza və yeni videomuzuza xoş gəlmisiniz deyirəm. Və mən bu gün sizlərə Instagramda qısa bir müddət ərzində necə böyük auditoriyaya sahib olan bir səhifə yaratmaq olar. Başqa sözlə desək, səhifəmizi necə 0-dan 10K-ya qədər inkişaf etdirməliyik. Bunu etmək üçün hansı proseslərdən keçmək lazımdır? Bu aqda məlumatlar verəcəm. Və ümid edirəm ki, bu videonun sonunda siz də mənim kimi böyük bir auditoriyaya sahib olan səhifənin admini olacaqsınız. Bunun üçün videonu sona qədər izləməyiniz və burdakı bütün Ə, proseslərə, bütün qaydalara, bütün incəliklərə əməl etməyiniz lazımdır. Ə, videoya keçməzdən öncə qısa bir məlumat vermək istəyirəm ki, mən Instagramda terapiyis tələbə səhifəsinin adminiyəm və o səhifə ilə mən artıq 2 ilə yaxındı ki, məşğulam. Ə, oradakı proseslərdən bir qədər məlumatım olduğuna görə və izləyicilər məndən hər dəfə direktdə və ya xod üzə qalanda soruşduqlarına görə ki, admin mən necə eləyə bilərəm ki, sənin kimi bir səhifəm olsun, paylaşımları necə hazırlayırsan, gündə nə qədər vaxt ayırırsan səhifəyə, bu tipli suallara da cavab verəcəm ə, və Bunları sizə qayda ilə başa salacam. Yəni müxtəlif qaydalarımız vardır. Əncə aşağıdan kanalımıza abunə olaraq mənə dəstək olmuş olarsınız və gör bu video ə, yaxşı nəticələr əldə etsə, mənizlərin ağlında olan başqa suallara köməkliyi göstərməyə çalışacağam. Sözümüzü çox uzatmadan keçək qaydalarımıza. Qayda 1 Ümumiyyətlə dəyərli izləyicilər, mən sizə belə bir tövsiyə eləmək istəyirəm ki, hər hansısa bir fəaliyyətə başlayırsınız, fərqi yoxdur bu səhifəyə işlətmək olsun və yaxud öz şəxsi biznesinizi inkişaf elətdirmək olsun. Bunu sıfırdan və öz ideyalarınızla, öz düşüncələrinizlə həyata keçirməyiniz məsləhətdir. Bu misala mən nəyə görə çəkdim? Çünki insanlar olur deyirlər ki, bəs ə, mənim xalam oğlunda və yaxud dayım oğlunda, qonşumda, dostlarımda bir səhifə var. O səhifənin 300 izləyicisi var. Onu götürərəm, adını dəyişdirərəm və ə, elə özüm üçün davam elətdirərəm. Yəni bu yaxşı bir şey deyil nəyə görə? Çünki o mün dostunuzun və yaxud tanışınızın hansısa səhifəsi tutaq ki, biznes səhifəsidir, tutaq ki, geyim marka səhifəsidir və siz onu götürüb yumor səhifəsi eləyirsizsə, orada artıq izleyicilər üçün həmin bu 300 izləyici maraq göstərməyəcək səhifəyə və onsuz da onlar çıxacaqlar səhifədən. Bir cəhətdən də yəni şəxsi öz mənafəyiniz üçün bu yaxşı bir şey deyil. Yəni gələcəkdə səhifəniz inşallah inkişaf eləyirsə, səhifəni ilk başdan mən açmışam dəyə bilməyəcəksiz çünki dostunuz deyəcək ki, mənim səhifəm olub falan. Yəni bunları aradan qaldırmaq üçün mənəc 0-dan bir səhifə açmaq lazımdır. Və səhifəni necə açmaq lazım olduğunu yəqin ki, artıq hər birimiz bilirik. MÜZİK Bəli, dəyərli izləyicilər, birinci qaydamızı başa düşdüzsə və artıq ikinci qaydamızı mən sizlər üçün izah eləmək istəyirəm. İkinci qaydamız bir qədər mürəkkəb olduğuna görə onu ə, telefonun içərisində göstərəcəyəm sizlərə. Yəni bu səhifənin dizaynının işlənməsidir, dizayn daxilində səhifəyə özünə məxsus ad seçmək, profil şəklinin düzəldilməsi ə, və bioqrafiyanın işlənməsi kimi mövzulardır. Buna çox önəm verin. Hətta adının maraqlı, bioqrafiyasının maraqlı bu profil şəklinin cəlbedici olmasına görə də səhifəni izləyənlər var. Keçi dalaq qaydamızın daha mürəkkəb formada izahatına. Bəli, dəyərli izləyicilər, birinci qaydamızda əsasən biz səhifəmizi açdıq və gördünüz ki, hər şey sıfırdır. Səhifəmizin hələ heç bir göndərisi, takipçisi və takip etdiyi yoxdur. Profil düzənlə qismi hələ ki bomboşdur, yəni bioqrafiyanı Burda nickname-i, profil şəklini necə qoymaq lazımdır ki, izləyicilər üçün cəlbedici görünsün, bu haqqda sizə bir qədər məlumat verəcəm. İlk öncə sizə bir kreativ ad lazımdır və bu ad istifadəçi adından söhbət gedir, təbii ki. Bu ad sayəsində sizi tanıyacaqlar və o ad paylaşımlarınızın kateqoriyasına uyğun olmalıdır. Məsələn, məndə tələbə səhifəsidirsə, bunu mən tələbə yönümlü bir ad qoyacağam. Məsələn, tələbə sayı adı və bu adı qoyarkən bundan öncə belə bir səhifənin olub-olmamasına diqqət yetirmək lazımdır. Çünki bu plagiat olduğu halda elə çox effektiv olmur və eyni zamanda hər hansısa bir mövcud olan adı siz təzədən seçə bilməzsiz. Ona görə Instagram sizə orada altından xətlərin qoyulmasını tələb eləyir və bu da səhifəniz üçün görünüş cəhətdən olduqca heç bir şeydi. Çalışın bu altdan xətləri, nöqtələri, rəqəmləri çox eləmin. Səhifəniz konkret bir bütöv addan təşkil olunsun. Axtaranda da burada axtarış yerində ə, sizlərin səhifənizi tapmaq daha asan olsun. Nə dediyim şeyləri, yəni adı konkret düzəldə bildisə, artıq profil şəklinə keçməlisiz. Profil şəklinin cəlbedici olması üçün ə, siz profil şəklini düzəldə bilən dostlarınıza, tanışlarınıza və yaxud Play Marketdən application-lar falan yükləyib oradan profil çəkli versit düzəldə bilərsiniz. Əgər bundan çətinlik çəkirsizsə, şəxsən mənim özümə yorumlarda orada yaza bilərsiniz. Oradan köməkliy göstərərəm sizə və istədiyiniz profil şəklini düzəltməyə köməkliy edərəm. Əgər bu da yəni sizə uyğun deyilsə, onda Google Chrome platformasında şey var ücretsiz loqo yapma saytı var. Ordan girib sadə loqo seçə bilərsiniz özünüz üçün. Bəli dostlar, mən hal-hazırda videoda olduğum üçün sadə bir loqo yaratdım və həmin loqonu qoyacağam. Siz daha professional şəkildə arxayın loqonuzu düzəldə bilərsiniz və heç vaxt dəyişilməyəcəyin nəzərə alaraq bloqonun bu bura qoyursuz. Tə ki belə bir loqo gəldi loqomus qoyuldu və bu arada hələ də eğer kanalıma abunə değilsinizsə abunə olmağınızı istərdim sizdən və videonu bəyənib altdan şərh yazmağınızı da əhəmiyyətlidir. İndi isə keçirik bioqrafiyanın düzənlənməsinə və burda name istir, yəni name ingilis dilindən tərcümədə ad deməyidir. ad Hmm, nədir burada? E, məsələn, tələbə sayağı qoymuşam mən, çünki Instagram e, Azərbaycan şriftini qəbul eləmir. E, Bura isə Azərbaycan şriftində olan adımı yazacağam. Yəni konkret bu səhifənin adı nədir onu? Tələbə sayağı. Bəli. Adımızı da təyin etdik və indi qaldı bioqrafiya internet səhifəsi hələ ki lazım deyil.sə bioqrafiya nədir? bioqrafiyanı e, səhifədə nə haqqında məlumat olacaqsa, yəni bu məndə tələbə səhifəsi olduğu üçün tələbələrin e, gülüş səhifəsi yaza bilər. yəni burada caps olacaq, burada troll olacaq, burada nə bilim hansı kateqoriya olacaqsa onu yazırsınız. məsələn tələbələrin gülüş səhifəsi. Bəli, tələbələrin gülüş səhifəsi qoyduq və aşağı düşürük. Burda nələr olacaq? Troll, mem və caps. Bəli, bunları da düzənlədikdən sonra ə, artıq səhifəmizdə paylaşımları eləyə bilərik. Bel, dəyərli izləcilər, artıq ikinci qaydamızın gəlib sonuna çatdıq. Hər bir şey hazırdır. Burada bir şey qalıb, ona da diqqət etməyiniz lazımdır. Burada profil düzənlərinə üzərinə basırsınız. Professional hesaba keçiş yap. Yəni bu nə deməkdir? Professional hesaba keçiş etdiyiniz təqdirdə siz artıq səhifənizi şəxsi hesab olmaqdan çıxarıb böyük auditoriya üçün nəzərdə tutulmuş bir səhifə halına gətirirsiniz. Professional hesaba keçiş edərkən burda sizə kateqoriyalar lazım gələcək. Sizin e, yəni səhifəniz hansı kateqoriyaya aiddirsə, sənətçisiniz, musisyen yoxsa bloq yazarı, geyim, marka və başqa şeylər. Məndə indi e, gülüş səhifəsi olduğuna görə burada komediya səhifəsinə axtarıram. Komediya klubu ola bilər və komediya end ola bilər. Bəli, bunları seçdik və hesabımız professional hesab oldu. E, burada bizə statistikalar göstəriləcək. Qayda 3. Bəllə dəyərli izləyicilər, artıq sizə izah etdiyim 2 qaydaya əsasən səhifənizi açdınız və onun dizaynını, professional hesaba keçidini, bioqrafiyasını hər bir şeyi hazırladınız və burada ən əsası paylaşımların edilməsi və səhifəyə izləyicilərin gətirilməsi mövzusu qaldı ki bu mövzu da olduqca əhəmiyyətlidir və mürəkkəb mövzudur. Burada sizə izah edəcəyim şeylərə axıra qədər qulaq asasınız və bunların hamısını öz səhifənizə bir-bir tətbiq etsəniz, onda qısa bir müddət ərzində uğur qazanacağınızı düşünürəm. Burada deməli diqqət edəcəyimiz birinci nüans nədan ibarətdir? Səhifədə heç olmasa 12 paylaşım edilməlidir. Yəni bu paylaşımlar edilməyibsə səhifəniz boş olacaq və boş paylaşımların olduğu bir səhifəni niyə kimsə izləsin, belə düşünürəm və ə, özünüz də məsələn fikirləşin. Mən bu 00 hesabımla sizə izləmə göndərirəm və sizdən geri izləmə tələb edirəmsə bu təbii ki düzgün bir şey deyil çünki siz görəcəksiniz ki bu heç bir şey paylaşmayıb. Mən bu səhifəni nəyə görə izləməliyəm? Ona görə 12 paylaşımın edilməsi zəruridir və bu 12 paylaşım səhifələmirəmsa orada 2 və yaxud 3 sıranı tutacaq və insanlar ordakı paylaşımlara baxacaqlar və o paylaşımlar əgər onların maraq dairəsinə uyğundusa, onda səhifənizi izləyəcəklər təbii ki. Və mən Heç kəsin olmadığı sıfır takipçili bir hesaptan niyə paylaşım etməliyəm? O 12 paylaşımı kimə edirəm deyə düşünürsüzsə, orada sizə hashtaglər kömək olacaq. Yəni @ işarəsi ilə qoyduğunuz etiketlər belə demək mümkünsə və bunları təşkil edərkən postların özünün dizaynı var. Yəni bu səhifənin profil şəklinə uyğun olmalıdır və bu dizayna heç vaxt pozmamalısınız. Siz tutaq ki, bu postumuzu götürək. Səhifəmizin profil şəklinə diqqət yetirsəzsə, burada qara, qırmızı və ağ mövcuddur və postlarımızın üzərində ağ, qırmızı və qara yellər var. Burada da sol tərəfdə yuxarıda münasib bir yerdə siz öz səhifənizin loqosunu qoyacaqsınız. Bəli, dəyərli izləyicilər, sizlərə ə, telefon daxilində paylaşılan ə, həmin postların dizaynından da danışdım. Ə, orada #lər mövzusuna toxunmaq istədim ki, nədənsə #ləri qoyan zaman ə, ekran qeydi almaq mümkün olmadı. Ona görə də şifahi şəkildə sizə bunlar haqqında məlumat verəcəm. Ə, #lər nədir və nə işə yarayır? Səhifənizin heç bir izləyicisi olmadığı halda ə, və bu #lər sayəsində səhifəniz müxtəlif insanların qarşısına çıxacaq və Instagram bizə 30 hashtag qoymaq şansı verir. Bəzi şəxslər vardır ki, bəzi səhifələrdə 30 dənə daxilsiz hashtag-lərdən istifadə edir və bunlar səhifənizin zərər görməsinə səbəb olur. Sizə tövsiyə edərdim ki, onlardan düzgün istifadə edə. Siz yəni nə paylaşırsınızsa, ona uyğun hashtag-lər vurmalısınız səhifəyə. Məsələn, mən pişik şəklə paylaşıramsa, orada universitetin adlarını və yaxud geyimlərin və ya xo türk filmlərinin adlarını qoymalı dəyərəm təbii ki. Pişik, pişik və buna bənzər hashtəqlər qoymaq lazımdır ki, pişik nə baxə yazılsa, orada sizin səhifənizdə paylaşan post insanların qabağında çıxsın. Və bir də postları necə paylaşmaq lazımdır? Özünüz üçün bir vaxt təyin edirsiniz, bunları sistemli şəkildə həyata keçirməlisiniz. Yəni Bu gün 5 dənə dalbadal post paylaşım, sabah heç bir şey paylaşmayım, yəni belə olmalı deyil. Özünüzə vaxt təyin eləyin. Məsələn, mən özümə məxsus tələb-tələbə səhifəsində hər gün fikir versə səhər saat 12-də, 12:00-da bir post paylaşıram. Ondan sonra saat 16:00-da, ondan sonra saat 20:00-da, yəni müxtəlif saat aralığında həmişə eyni vaxtlarda gün ərzində 3 post paylaşıram və belə olan halda sistemli şəkildə orada süni intellekt var və o sizin paylaşımlarınızın izləyicilərə çatmasına daha rahat şərait yaradır. Bəli, dəyərli izləyicilər, gəlib çatdıq ən önəmli qismələrdən birinə, səhifəyə izləyicilərin gətirilməsi mövzusuna və burada müxtəlif üsullar mövcuddur. Mən sizə bunlardan birini izah edəcəm hal-hazırda. Instagramda ümumiyyətlə belə bir alqoritm mövcuddur ki, yeni açılan səhifələrdə məşhurları izlədiyiniz təqdirdə siz həmin dəqiqə ərzində müxtəlif izləyicilər qazanırsınız. Məsələn, burada məşhurlardan bu aşağıda bizə çıxan şəxsləri, fenomenləri izləyirik, hamısına sürətlə təqib göndəririk. Və bunlara təqib göndərdiyiniz təqdirdə yavaş-yavaş izləyicilərin gəldiyini görəcəksiniz, bəli. Artıq 2 izləyicimiz mövcuddur və bunu davam elətdirərək siz daha çox izləyiciyə çata bilərsiniz. Dostlar, bizim izləyici qazanmaq üçün ikinci üsulumuz nədən ibarətdir? Sizin səhifənizin kateqoriyası hansıdırsa, ona uyğun başqa səhifələr tapırsınız. Məsələn, məndə tələbə sayığı bir tələbələr üçün nəzərdə tutulmuş səhifədir və onun üçün digər tələbə səhifələrinin paylaşdığı postların altında şərh yazanlara və yaxud həmin postları bəyənənlərə izləm izləmə izləmə göndərirsiz. Yəni niyə məs bulara? Çünki bu paylaşımları bəyən insanlar belə postlara maraq salan insanlardır və onlara maraq saldığı üçün sizin səhifənizə də gələ bilərlər. Yəni bu da işə yarayan bir göstəricidir. Ümumiyyətlə gün ərzində siz özünüzə bir məqsəd qoyun qarşınıza ki mən hər günə 100 takipçi qazanmaq məqsədi qoyun qarşınıza və bu 10 günə artıq 1k eləyəcək və 1k olduqdan sonra yavaş-yavaş səhifəniz böyüyəcək və kəşfətə düşməyə başlayacaq. MÜZİK Yəqin ki, hər birimizin ətrafında tanışlarımız, dostlarımız, qohumlarımız və ünsiyyətdə olduğumuz şəxslər mövcuddur. Həmin şəxslərdən sizin səhifənizin izlənməsini xahiş edə bilərsiniz və bundan əlavə, ə, yəni dostlarınızdan səhifənizin öz sosial şəbəkələrində paylaşılmasını da xahiş edə bilərsiniz və belə olan halda həm dostlarınız, həm qohumlarınız, tanışlarınız və onların ətrafı sizin səhifənizi izləyəcək və bu da ə, ə, əməli başda kütlə deməkdir bu sonradan ibarətdir. Deməli siz Instagramda tantum reklamı və yaxud çoxsaylı auditoriyaya malik olan digər səhifələrdən öz hesabınızın reklam olunmasını istəyə bilərsiniz. Bunun üçün təbii ki, bir qədər maddiyyat tələb olunur və bu normal bir şeydir. Çünki hər hansısa bir işə başlamaq istəyirsinizsə, təbii ki, ora ilk öncə yatırım etməlisiniz ki, gələcəkdə uğur qazana biləsiniz və bu tantum reklamı necə edə bilərəm deyə bilmirsizsə aşağıda yorumlardan bizə yazın. Yəni ən mühüm məsələlərdən biridir bu səhifənin inkişafı üçün. Ümumiyyətlə tək səhifə olmasın. Hər hansısa bir biznes fikirləşirsizsə biznesi reklamsız inkişaf elətdirmək qeyri-mümkündür və mümkün olsa da bu böyük bir əziyyət tələb eləyəcək. Ona görə də istərdim ki, bu üsulu yəni həyata keçirəsiniz. Tutaq ki, siz bu 4 üsulu müntəzəm olaraq həyata keçirirsiniz və bunları düzənlə olaraq hər gün həyata keçirdiyiniz təqdirdə, artıq sizin səhifəniz təxminən 3-4 ay ərzində 5-6k olma ehtimalı mövcuddur və belə olan halda siz 5-ci üsulu tətbiq edə bilərsiniz. Bu, giveaway yarışmalarına sponsor olmaq üsuludur. Tutaq ki, Ə, mən giveaway yarışı keçirirəm və aşağıdan yazı, sizin səhifənizi qoyuram ki, hədiyyə qazanmaq üçün bu şəxsin səhifəsini izləyin və mənim izləyicilərim deyə bilər ki, 30-40 faizi bu giveaway yarışına qoşulanlar sizin səhifənizə izləmə göndərəcəy və təxminən 4-5 min izləyici də buradan qazana bilərsiniz və artıq admin olmuşuz, təbrik edirəm sizi. Videoya xoşunuza gəldisə, aşağıdan like etməyi və zəhmətimizin qarşılığı olaraq kanalımıza abunə olmağı unutmayın ə başqa nə videoları istəyirsinizsə yorumlardan bizə bildirin bunu. Burada tələb istəbə hesabına çıxacaq, onu izləyin və burada da şəxsi Instagram hesabım çıxacaq, Asman Seyid adlı. Ona da təqib atsaz, məni sevindirmiş olarsınız. Sağ olun, gələn görüşlərdə.